İnsan həyatının əsl mənası nədən ibarətdir və onu dəyərli edən nədir? Lev Tolstoy Müdriklik təqvimi əsərində bu fundamental suala cavab axtarır. O, insanı hər gün öz üzərində düşünməyə, daxili aləmini dərk etməyə və mənəvi təmizliyə çatmağa səsləyir. Əsərdə sadə və sakit həyatın, zəhmətin, mərhəmətin və dürüstlüyün vacibliyi vurğulanır. Tolstoy hesab edir ki, xoşbəxtlik xarici zənginlikdə deyil, insanın öz vicdanına uyğun yaşamasındadır. Əsər boyunca müəllif müxtəlif din və fəlsəfələrdən seçilmiş sitatlara əsaslanaraq göstərir ki, həqiqi müdriklik və mənəvi kamillik bütün insanlara ortaqdır. Bu təlimlər vasitəsilə o, insanları zorakılıqdan uzaq durmağa, təvazökarlıqla yaşamağa və sevgiyə əsaslanan münasibətlər qurmağa çağırır. Tolstoy dinin əsasının rəsmi ayinlərdə deyil, insanın daxili inamında və əxlaqi davranışında olduğunu vurğulayır. Müdriklik təqvimi yalnız bir düşüncə toplusu deyil, həm də gündəlik həyat üçün ruhani bələdçidir. Oxucunu daha düşüncəli, vicdanlı və mərhəmətli bir insan olmağı sövq edən bu əsər mənəvi inkişaf yolunda hər kəs üçün dəyərli qaynaqdır. İndi bilirik ki, insanın kamillik yolu sadəlik, vicdan və müdriklikdən keçir.